Xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkili barədə Nazirlər Kabinetinin qərarına uyğun olaraq Təhsil Nazirliyi tərəfindən tədris planları təsdiq olunub. Təhsil Nazirinin müvafiq əmrinin əsasən Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrinin fəaliyyəti ənənəvi olaraq həftədə 2 dəfə Digər şəhər və rayonlarda isə ənənəvi olaraq həftədə 3 dəfə xüsusi tədris planlarına uyğun təşkil olunacaq. Ümumi təhsil müəssisələrində dərs məşğələləri 1-ci və 4-cü siniflərdə sentyabrın 15-indən ənənəvi və onlayn, 5-ci 9-cu siniflərdə sentyabrın 15-indən onlayn, oktyobrun 1-dən ənənəvi və onlayn, 10-cu və 11-ci siniflərdə isə sentyabrın 15-indən onlayn, oktyobrun 15-indən isə ənənəvi və onlayn formatlarda başlayır. Dərslər epidemioloji vəziyyətdən və məktəbdə şagird sıxlığından asılı olaraq müəyyən edilmiş qaydada təşkil olunacaq. Həmçinin dərs cədvə batı təhsil müəssisələri tərəfindən həyata keçiriləcək. Valideynlər övladlarının hansı formada təhsilə cəlb olunması ilə bağlı seçim edə biləcəklər. Eləcə də ibtidai sinif şagirdlərinin valideynləri sentyabrın 11-indən övladlarının əyani tədrisə cəlb olunmaları ilə bağlı məlumatı birbaşa təhsil müəssisələrindən əldə edə biləcəklər. Ümumi orta və tam orta təhsil səviyyələrində oxuyan şagirdlərin də virtual dərslə cədvəlləri həmin tarixdən müəyyənləşəcək.